Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Milli Məclisin ötən gün keçirilən iclasında duyğulu anlar yaşanıb. Şuşanın işğalının 28-ci il dönümü ilə bağlı parlamentə dəvət edilən Şuşalı Əsra Məmmədli təsirli çıxışı ilə yadda qalıb. Sözü gedən o çıxışı izləməmisinizsə, buyurun, biz sizə təqdim edək. Hörmətli Sayba xanım, hörmətli bizim millət vəkillərimiz. Mən Şuşadanam. Atam da, anam da, babam da, ulu babalarım da Şuşadandı. Babalarımın əcdadları da Şuşadandı. Amma təəssüf ki, mən Şuşada doğulmamışam. Nəinki doğulmamışam. Heç Şuşanı görməmişəm də. Sizcə bu necə hissdir? Mən Şuşamız barədə yalnız ata-anamın və nənə-babalarımın dedikləri qədər bilirəm. Bu isə deməkdir ki, mən də atam və ulu babalarım qədər Şuşalıyam. Bilirəm ki, məni çox yaxşı anlayırsınız. Amma məni hiss etməyinizi istəyirəm. Mənim səsimi dünyaya çatdırın. Çatdırın ki, mənim çəkdiyim bütün ağır acını, yaşadığım hissləri digər ölkələr də yaxşı anlasınlar, yaxşı duysunlar. Qoy duysunlar ki, Şuşalı olub, Şuşanı görməmişəm. Şuşalıyam. Fəqət, anam mənə Şuşada laylə oxumayıb. Şuşalıyam. Lakin cıdır düzündə gül çiçəklər arasında ayaq yalın qaçmaq da mənə nəsib olmayıb. Şuşalıyam. Şuşanın qarlı, dumanlı dağlarını görməmişəm. Şuşalıyam. Şuşanın bulaqlarının suyunu içməmişəm. Şuşalıyam. Şuşada çıxan xarı bülbülü görməmişəm. Şuşalıyam. Şuşada Qarabağ şikəstəsini eşitməmişəm. Hiss edirsiniz məni? Qoy dünyada anlasın və hiss etsin ki, Şuşa mənim doğma torpağımdır. Qoy, bütün hamı anlasın və hiss etsin ki, Şuşa Azərbaycandır. Qarabağ Azərbaycandır. Torpaq isə müzakirə olunmur. Videomuzu beğəndinizsə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.